Peruda quş qripi epidemiyası səbəbindən 10 mindən çox qutan ölüb. Bu barədə Perunun meşələrin və vəhşi təbiətin mühafizəsi üzrə Milli Xidməti məlumat yayıb. Qazetas xəbər verir ki, son rəsmi hesabatda H5N1 quş qripindən 13869 vəhşi dəniz quşunun öldüyü bildirilir. İnsanlara dəniz quşlarına yaxınlaşmamaq tövsiyə edilib və yoluxmamaq üçün onları evə aparmaq qadağan olunub.